Azərbaycan Respublikasının birinci vitse prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva sosial şəbəkədə xanımları Beynəlxalq Qadınlar Günü münasibətilə təbrik edib. Redaktor Nöqtaz həmin təbriki təqdim edir. Əziz qadınlar, Beynəlxalq Qadınlar Günü münasibətilə sizin hamınızı səmimi qəlbdən təbrik edirəm. Siz zəriflik, sədaqət, xeyirxahlıq, mənəvi saflıq, gözəllik və ülvülük rəmzi olan qadın sözünün ucalığını ləyaqətlə qoruyursunuz. Vətənimiz üçün layiqli oğullar tərbiyə etmiş analara ən xoş arzularımı çatdırıram. Vətən müharibəsi günlərində siz misli görünməmiş mətanət, fədakarlıq və möhkəm iradə nümayiş etdirdiniz. Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid olmuş qəhrəmanların analarının qarşısında baş əyirəm. Sizin hər birinizə möhkəm can sağlığı və ailə səadəti arzulayıram. Uca Tanrı sizi və sizin doğmalarınızı qorusun. Son günlər koronavirusə yoluxanların sayında artım müşahidə edilir. Ölkəmizdə gündəlik yoluxma sayı yenidən 400-ü keçib. Yoluxmaların artması karantin rejiminin növbəti dəfə sərtləşdirilməsi məsələsini aktuallaşdırıb. 26 nömrəli Birləşmiş Şəhər Xəstəxanasının baş həkimi Tərlan Bəbirov Azvision açıqlamasında bildirib ki, ölkədə karantin rejiminin sərtləşdirilməsi, qapanmaların olmamasını istəyiriksə mütləq hamı vaksinasiyadan keçməlidir. Qadağaların tətbiq edilməməsi üçün hamı peyvənd olunmalıdır. Bu gələcəkdə problemlərin olmaması, ağır xəstə ölüm hallarının çox olmaması üçün vacibdir. Vaksinasiyayla bağlı şayələr gəzir, lakin bunlar hamısı yalandır. İnanmaq lazım deyil. Bəbirovun sözlərinə görə mağaza, restoran və məktəblərin açılması səbəbindən yoluxmaların artması gözlənilən idi. Vaksinasiya işi sürətlə getməlidir ki, insanlar yoluxmasın. Son günlər artımın olması təbiidir. Lakin biz vaksinasiyayla bunu önləməliyik. Gecikmək olmaz. Əhali arasında maarifləndirmə vacibdir. Bizim həkimlər maarifləndirmə aparırlar. Lakin bu iş biraz da sürətləndirilməlidir. Xəstəxanada peyvənd mərkəzlərinin bayram günlərdə açıq olacağını deyən baş həkim hər kəsi vaksinasiyaya dəvət edib. Bizim xəstəxanada bugünə qədər 1000-ə yaxın şəxs vaksinasiya olunub. Bura tibb işçiləri, 50 və 65 yaşdan yuxarı şəxslərin vaksinasiyası daxildir. Müraciət edənlər çoxdur və hamını peyvənd etməyə çalışırıq. Ermənistanda yayılan bu video Nikol sevərlər arasında böyük aviyotaj yaradıb. Konkret nöqtəsi xəbər verir ki, hansısa məclisdə Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyan rəqs etdiyi vaxt Kanadanın baş naziri Justin Trudeau da ona yaxınlaşaraq qucaqlayır və öpür. Anna da ona qarşılıq verir. Bu zaman Nikol Paşinyan isə Emmanuel Macronla əl-qol atıb oynayırdı. Rusiyadan S-400 Zenit raket sistemlərinin alınması ilə əlaqədar Amerika Birləşmiş Ştatı tərəfindən Türkiyəyə təzyiqlərin əks təsirləri ola bilər. Yeni Sabah nöqtəsi xəbər verir ki, bunu Türkiyə Prezidenti Recep Tayyip Erdoğanın rəsmi nümayəndəsi İbrahim Kalın boyun birgə müsahibəsində deyib. Bizimlə heç kimsə təkəbbürlə, ya biz deyən olmalı, ya da heç nə deyə tələb edə bilməz. Belə münasibət bizi başqa istiqamətə yönəldər. TASS Türkiyə liderinin nümayəndəsindən sitat gətirib. Türkiyə Prezidentinin rəsmi nümayəndəsi vurğulayıb ki, Türkiyə NATO-nun müdafiə sisteminə zərər vurmamaqla S-400 sistemlərinə malik ola bilər. Bu məsələləri konstruktiv dialoq hesabına açıq və ədalətli şəkildə həll etmək olar. Lakin Amerika siyasətçiləri bu məsələlərə nə qədər ciddi yanaşdığımızı anlamalıdırlar. S-400-ü satın almaq qərarı heç də bir gecə ərzində qəbul edilməyib, deyə İbrahim Kalın əlavə edib. Xatırladaq ki, Türkiyə 2017-ci ildə Rusiyadan S-400-ü alıb. Amerika Birləşmiş Ştatı və NATO-dakı bəzi müttəfiqlər hesab edirlər ki, Türkiyə bununla alyansın təhlükəsizliyini təhdid edir. Terrorçubaşı Aray Kartunyan Xocavənd rayonunun Qırmızı Bazar qəsəbəsinə gəlib. Yeni Sabah nöqtəsi xəbər verir ki, bununla bağlı o sosial şəbəkədə video paylaşıb. O video təqdimat yazaraq qeyd edib ki, sakinlərlə problemi yerindəcə müzakirə etmək üçün Qırmızı Bazar icmasına baş çəkib. O qəsəbənin qəhrəmanlıq mübarizəsi bahasına saxlanıldığını deyib və bu ərazidə geniş miqyaslı inkişaf proqramları nəzərdə tutduğunu açıqlayıb. Müvafiq icazə almadan, eləcə də nəzarət postlarından kənar yollarla işğaldan azad edilmiş ərazilərə mülki şəxslərin keçməsinin onların həyat və sağlamlıqları üçün ciddi təhlükə olması və buna görə də belə hərəkətlərdən çəkinmələri barədə dəfələrlə xəbərdarlıq edilməsinə baxmayaraq, hələ də ayrı-ayrı şəxslərin öz həyatlarını təhlükə qarşısında qoyaraq, polis postlarından kənar yollarla işğaldan azad olunmuş, lakin minalardan tam təmizlənməmiş ərazilərə daxil olmaları hallarına rast gəlinir. Daxili İşlər Nazirliyindən axar nöqtəsi bildirilib ki, martın 7
ərazisində gecə saat 5 radələrində Daxili İşlər Nazirliyinin polis əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları tərəfindən Füzuli rayonunun işğaldan azad olunmuş kəndlərinə nəzarət postlarından kənar yollarla daxil olmağa cəhd göstərən 2 avtomobildə olan 4 nəfər saxlanılıb və aidiyyatı üzrə Füzuli rayon polis şöbəsinə gətirilib. Araşdırmalarla onların Beyləqan rayonunun 1-ci Şahsevən kənd sakinləri Teymurlu, Şirinov, Əşrəfli və Əbilov olmaları müəyyən edilib. Aşkar edilən həmin şəxslər barəsində inzibati xədalar məcəlləsinin müvafiq maddələri ilə qanuna müvafiq tədbirlər görülüb. Parlamentdəki maariflənmiş Ermənistan fraksiyasının rəhbəri Edmon Marukyan başnazir Nikol Paşinyanı bugün istifa verməyə təklif edib. Yeni Sabah Nüqtas xəbər verir ki, Marukyan erkən seçkilərin Paşinyanın istifasından sonra baş tuta biləcəyini bildirib. Paşinyan təklifimizlə razılaşarsa, yeni silahlı qüvvələrin baş qərargahın tərkibinin dəyişdirilməsi təşəbbüsündən imtina edərsə, erkən seçki vədindən geri çəkilməsə martın 8-də istifa verə bilər, fraksiya rəhbəri bildirib. Siyasətçiyə görə istifadan sonra 14 gün ərzində başnazir seçilməsə, o zaman parlament buraxılacaq. Yeni bir güc hakimiyyət formalaşdırmaq, ölkədə sülh, əmin-amanlıq və sabitlik yaratmaq üçün ən qısa müddətdə seçkilərə ehtiyacımız var. O, bundan əvvəl də Paşinyandan silahlı qüvvələrin baş qərargah rəisi Onik Qasparyanın vəzifəsindən azad edilməsi barədə vəsatətini geri götürməsini təklif edib. Maariflənmiş Ermənistan baş nazirliyə öz namizədini irəli sürməyəcəyini bildirən bir memorandum imzalamağa hazırdır. Bundan sonra növbədən kənar parlament seçkilərinin keçirilməsi qərarı verilir. Paşinyan martın 1-də keçirilən mitingdə erkən seçki variantını müzakirə etməyə hazır olduğunu, lakin baş qərargah rəisinin vəzifəsindən getməli olduğunu söyləyib. Biraz əvvəl Qara Güruhun prezidentin Yeni Azərbaycan Partiyasının qurultayında etdiyi çıxışa reaksiyası ilə tanış oldum. Öz aralarında adını Milli Şuranın bəyanatı qoyublar və həm də çox məyus oldum. Ona görə ki, cəmiyyətdə müharibə sonrası baş verən son dərəcə ciddi prosesləri təhlil etmək, qələbənin özü ilə gətirdiyi əsaslı reallıqları dürüst qavramaq, qalib ölkənin vətəndaşına xas qürur və qurucu potensial nümayiş etdirməklə imkanı çatan səviyyələrdə vətən quruculuğuna qatılmaq, 30 ilə yaxındır ki, sürən ağır psixoloji apatiyalarının artıq klinik fəsadlar verdiyini anlamaq əvəzinə yenə də köhnə nimdaş sosial kommunal beyinlərinin biraz da kriminal tarixçilərin əhatə dairəsində çənə döyüşdürüblər. Baxmayaraq ki, 30 ilin günahlarını bağışlasın deyə Azərbaycan xalqından üzr istəmək, özünü sıravi bir işin qulpundan yapışmaq kimi şansda sınamaqla hər şey sıfırdan başlamaq da olardı. Məsələn, Əli Kərimli elə Yasamalda hüquq məsləhətxanası açmaqdan başlaya bilərdi. Məsələn, Cəmil Həsənli, Heydər Əliyevin Azərbaycan tarixində oynadığı misilsiz rolu araşdırmağa elə qaldığı yerdən davam edə bilərdi. Osman qızının mediatorluğu Ulu Öndərin Kremldəki şəxsi həkiminin Deysən Uxov qiymətli məlumatlarının köməyi ilə Gültəkin Hacıbəyli orta məktəblərdən birində məsələn ərəb dilində dərs deməyə başlardı. Məsələn Tofiq Yavuqlu ixtisasına uyğun bir işlə faydalı olmağa təşəbbüs göstərərdi. Başqa marginallaşdırılmış keçmişlər də öz imkanları müqabilində babat bir işin qulpundan yapışmağı test edə bilərdilər. Onlar artıq barışmalıdırlar ki, ölkənin cəmiyyətin yenilənmiş tərtibatında formalaşan təzə konfiqurasiyada Qara Gürhə yer yoxdur, indiki formatda yer yoxdur. Onların möhləti bu kontekstdə bitib. Küçə adamının ali idarəçiliyə iddiası axı gülünc görünür. Dünyanın yenilənməsi, bəşəri inkişafın rəqəmsal fəzada öz sürətini artırması və özü də bunu həndəsiz silsilədə etməsi, keçmiş stadion məhsulçularının zamanın yeni intellektual şərtlərinin dərk edilmədiyi, uyğunluq sertifikatına malik olmayan lisensiyasız iddiaları, Korazehin qafaları tarixin çardağına, zirzəmisinə atmaqdadır. 4-cü sənaye inqilabına keçid balının heç minimumunu da toplaya bilmək pozucu baza öz ibtidai təfəkkürünün bağırsaq keçilməzliyini yaşayır. Qara Gürhün sağlam tənqidə üzlərinə çırpılan sərt reallığa hər belə inadlı reaksiyası bilirsiniz nəyə bənzəyir? Təsəvvür edin, ağır onkoloji xəstəyə onun xəstəliyinin adını, vəd etdiyi dəhşətli aqibəti deyirsən, müalicə üçün yol göstərirsən, o isə səni rədd edir. Heç vaxt dediklərinlə barışmayacağam, sona dək gedəcəm deyə bağırır. Sona dək gedir və ölür. Zavallı marginallar aldadılmışlardır. Maksim Qorkinin ana romanını oxuyan var aranızda. Roman necə bitir xatırlayırsınız? Bədbəxtlər sizə demirəm. Roman bu sözlə bitir. Bədbəxtlər sözü ilə. Yeri gəlmişkən ağır olsa da razılaşın. Elə sizin də romanınız bitir. Bitib.